Ballı tortun hazırlanması sizlərdən gələn istək üzərinə yumşaq, çox dadlı, asan hazırlanan ballı tort reseptini bölüşürəm. Qeyd edim ki, istifadə etdiyim stəkan ölçüsü 200 ml-dir. Krem üçün 600 qram qaymağa 6 yemək qaşığı pudra şəkəri əlavə edib qatılaşana dək çalıram. 1 yemək qaşığı bal əlavə edib 1 dəqiqə daha çalıram. Siz istərsəniz pudra şəkəri və balın əvəzinə qatılaşdırılmış süd də istifadə edə bilərsiniz və yaxud istədiyiniz hər hansı kremi hazırlaya bilərsiniz. Üzərini streçlə örtüb soyuducuda saxlayıram. 100 qram kərə yağına 3 yemək qaşığı bal əlavə edib əridirəm. Üzərinə 2 çay qaşığı soda əlavə edib köpürənədək qarışdırıram. Ocaqdan götürürəm. 4 ədəd yumurtaya 1 stəkan şəkər tozu əlavə edib qarışdırıram. Əritdiyim yağı qarışdıraraq əlavə edirəm. Dörd stəkan yarım un əlavə edirəm. Qarışdırıb xəmri yoğururam. Azacıq ələ yapışan xəmir olmalıdır. Dəzgaha un sərpib xəmirə uzun sov forma verirəm. Un bərabər hissəyə bölürəm. Kündə edirəm. Hər kündəni ola bildiyincə nazik şəkildə yayıram. Soba listinə yerləşdirib, çəngəl ilə dəlikləri açıram. Əvvəlcədən 180 dərəcədə qızdırdığım sobada 3-4 dəqiqə arası bişirirəm. Üzərinə boşqab yerləşdirib, kənarlarını kəsirəm. Digər kündələri də bu qayda ilə hazırlayıram. Bütün qorjuların arasını kremləyirəm. Sonda tortun hər tərəfini kremlə örtürəm. Qorjuların kənarlarından qalan hissələri oxli ilə döyəcləyərək xırdalayıram. Bunun üçün siz mətbəx robotundan da istifadə edə bilərsiniz. Tortun hər tərəfinə səpirəm. Kremin yaxşı hopması üçün tortu bir gecə soyuducuda gözlətmək lazımdır. Mənim vaxtım olmadığı üçün 3 saat gözlədə bildim. Tort hazırdır. Servis edərkən üzərinə bal gəzdirə bilərsiniz. Videomu bəyənməyi, kanalıma abunə olub dəstək olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm.